Bir neçə saniyə artıq, sonra ilk ustadımız döndü. Every time that we ooh, I'm more in love with you. La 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 do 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 do. No one else can make me feel the colors that you bring. Because you're beautiful, making love with you is out of loving you. La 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 do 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 do. Mən əyləşə bilmirəm. Bunun çox məntiqi səbəbi var. Çünki bu Minnie Riperton'un mahnısıdır. 70-ci illərin əvvəlində oxuyan bir ifaçı idi. Gənc yaşda dünyasını dəyişdi, ağır xəstəlikdən. Mən bugün bura gələrkən avtomobildə məhz bu mahnını dinləyirdim. Mən inanmıram, təsadüflər olmur. Birinci tanış olaq, zəhmət olmasa adınızı, soyadınızı söyləyin, insanlar, tamaşaçılar sizi yaxşı tanısın. Çünki mən sizi tanıyıram. İzzət və Leyla, 24 yaş. Leyla, çox, Leyla, aferin. Çox yaxşı oxudunuz. Çox ağır bir nəğmə seçdiniz və bu mahnının vokal çətinliyi var, hansını ki, hər ifaçı öhdəsindən gələ bilməz. İndi çox şey deyə bilərəm, amma mən çox istərdim ki, sizin səsinizin gözəlliyini bütün digər həmkarlardan daha tez hiss edən, duyan və bu düyməni nəhayətdə basan, ən birinci mən döndüm. Daha tez vacib deyil, daha dərin vacibdir. Mən rejissorlardan rejissor otağına bağlanırıq. Birinci kim dönmüşdü? Murad ışığa çıx, səni görmürlər. Məni görmürlər. Yox, birinci mən dönmüşdüm. Leyla, çox xahiş edirəm. Murad, Yəni bunu nəzərə alın. yəni sən bu qədər yalan danışacaqsan. Necə yalan? Rejissorlar da Dostlar, kim birinci dönmüşdü? Bircə saniyə sistemə baxıb, Leyla xanım çox üzr istəyində araşdırma gedir. Var sisteminə baxaq görək. Mən şəxsən sol gözümdən Leyla Bir xanım. dəqiqə dayanın, mən birinci döndüm, mən axırıncı döndüm, dayanın. Leyla xanım, görün özü elektriki kimdən alır? Bəli, bu ən Kiminlə vacib o odur. işləmək istəyərdi? Kimlə? Bir dənə də əlavə edim. Mən düşünürəm ki, hər şey çox qaydasında idi. İlk növbədə mənim üçün ən vacibi olan sizin səsinizdə musiqiyə sevgi, musiqiyə istək və peşəkarlıq hiss elədim. Mən düşünürəm ki, bu peşəkarlıqla siz çox irəli gedəcəksiniz. Səsə çox hakimsən, səsi və oxuduğumun fərqini, mahnını o qədər qəşəng ifa elədin ki. Şəxsən mən bu xırdalıqları, əgər məni seçsəz, Leyla, mən xırdalıqları artıq bizim fərdi dərslərimizdə sizə deyəcəm. Fərdi görüşlərimizdə, Zaçaşqı kofe, Zaçaşqı çay, çox sağ ol. Leyla, sən Eldarın sözünə fikir vermə. Sən Muradın sözünə fikir ver. Baxın, görün O nə heç edirsiniz, vaxt Leyla. sözü havaya sovurmur. Bütün münsiflər heyətinə dərin təşəkkürümü bildirmək istəyirəm. Bizim dəyərli musiqiçilərimə. Mən Tınsalə xanımı seçmək istəyirəm. Wow! Özümü Ay səni Leyla! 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 Sən xoş gəlmişsən. Leyla! Sən bizim komandaya. Leyla! Təbriklər. Təbrik edirəm. Uğurlar olsun. Biz burada davaşdıq, savaşdıq. Bütün biyografiyamızı tökdük amma alınmadı. Uğurlar, təşəkkürlər. Əmin əllərdəsiniz. Uğurlar. Leyla, uğurlar. Uğurlar olsun. Wow! Təbriklər Tünzalə xanım.
Çox sağ olun. Bir şey deyim, ən sevmədiyim şeydir o yalandan sevinmək var. Sizə uğurlar arz edirik. Əmin əllərdəsiniz. Uğurlar tünzələ. O da yalandan deyəndə adamın üzündə qırışlar Kim bilir düşür. onu? Mən deyirəm. Özü. Leyla! uuu! Gəlin. Leyla xoş gördük. Gəlin, yaxın gəlin, zəhmət olmasa mən sizi yoldaşınızdan bir neçə dəqiqəlik ayıracağam. Necəsiz Leyla? Necədir hissləriniz? Yaxşıdır. Libasınız kimi çıxışınız da çox gözəl idi. Kifayət qədər öz potensialınızı, bacarığınızı göstərdiniz, amma hələ daha hansısa istedadınız qaldımı ki, onu göstərə bilmədiniz? Bəli, rəqs. Rəqs. Mən professional rəqqasayam. Hansı janrda? Latin Amerika rəqsləri. Sizə uğurlar diləyirəm və sizdən gözəl şoular gözləyirik. Sağ olun. Çox sağ olun, sağ olun. Gedə bilərsiniz sağa tərəf. Sağ olun. Mən İzzətova Leyla, 24 yaşım var. Uşaqlıqdan rəqslə və musiqi ilə məşğul oluram. Musiqi mənim həyatımdır. Ona görə mən buradayam və özümü göstərmək istəyirəm. Latin Amerikan rəqslərini də çox sevirəm və mənə elə gəlir ki, məndə çox yaxşı alınır. Ümumiyyətlə, mənim ailəm musiqiçi ailəsidir. Mənim həyat yoldaşım sound prodüser kimi gedir və biz bir yerdə, studiyada çalışmaq xoşlayırıq. Yemək yeməyi çox xoşlayıram, amma ondan da çox yemək bişirmək. Tiramisu bişirmək sevirəm. Qalib olsam, sizin üçün də bişirərəm. Başqalarını bilmirəm, amma mən bu layihəyə qalib olmaq üçün gəlmişəm. Əgər qalib olsam, məncə mənim üçün bütün yollar açılacaq. İnanıram ki, bu çıxış çox uğurlu olacaq.